Arzularımız, isteklerimiz tükenmez bilmir. Aslında işgaldan azad ettiğimiz tarixi torpaqlarımızın her bir köşesinde, her bir yerinde ışığın olmasını, nurun olmasını arzu edirik. Bunun için əməli tədbirlər, əsaslı adımlar da atılır ve həmkarımla bildirdiği kimi Kəlbəcərdə bu adımları görmək, müşahidə etmək mümkündür. Demek ki, mərkəzdə, mərkəzi küçələrdə, dövlət orqanlarında artıq elektrik enerjisi bərpa olunub ve orada işləyənlər, yaşayanlar bundan yararlana bilirlər. Nə cür bilək? Ellerin həsrətindən sonra indi artıq Kəlbəcərdə də həyat canlanır. Azər Işıq ASC Kəlbəcərin mərkəzində daxili şəbəkə küçələri və müxtəlif dövlət orqanlarının yerləşdiyi binaları elektrik enerjisi ilə təmin edib. Rayonun elektrik enerjisi ilə təchizatını dayanıqlı və keyfiyyətli etmək üçün əsaslı işlər görülür. 110 kilovatlıq Kəlbəcər xəttinə elektrik enerjisi ötürəcək 110 kilovatlıq yeni daş kəsən yarım stansiyası inşa olunur. Qurumun əməkdaşı Bəxtiyar Babayev deyir ki, düşmən 28 ildə hər şeyi məhv edib. Erməninin o xisləti ilə dağıdıb tökdüyü, xaraba qoyduğu bu Kəlbəcərdə qurub yaratmaq, yenidən qurma işlərini görmək həqiqətən biz üçün qürurdur. Ben bu ilə qürur duyuram. Da işləyirik, əsgərlərimizlə burada yan yana, çiyin çiyinə. 29 ildən sonra bu torpaqları ayağımızda, bura işıq çəkirik. Mənbə kimi Gəncə 2 yarım stansiyasından istifadə ediləcək yeni xətt Azərbaycanda ən mürəkkəb və çətin relieflərdən keçən yüksək gərginlikli xətt kimi tarixə düşə bilər. Texnikanın dağlarda rahat hərəkəti üçün əvvəlcə yol çəkilib. Xətt boyu çəkilən yollar Daşkəsən yarım stansiyasına dək uzanır. Buraları nura qərq edirik. Başqa yerlərdən bura daha qürur vericidir burada işləmək, burada xidmət eləmək. Övladlarımız da atalarla fəxr edir ki, Kəlbəcərdə, Şuşada, Xocavənddə, Hadrutda işıq çəkir. Kəlbəcər xəttinin üzərində 110 kilovatlıq yeni Əhmədli yarım stansiyası da inşa olunub. Bu yarım stansiyadan çıxan və yeni inşa olunan 35 kilovatlıq Zağalı xətti isə Daşkəsən rayonunun 30-adək Ucqar Dağ kəndini elektrik enerjisi ilə təmin edəcək. Bilurə Mikayılı, Telesəhər.